İlk şiirimi Aniye vurulanda yazmışam. Adı da Səni mağa vermədilər. Aniye dağ başında inək sağırdı. O məni sevmədisə inək mağa niyə baxırdı? İnəyin balası az qalan gecə, inək də mənə bir təhər baxırdı. Səni mənə vermədilər. Körpan saçlarına qurban ay Aniye. Mən sənə vuruldum öz tövləmizdə. Atan nə qələt eləyir eləsin, qoşul mənə qaçaq evlənək biz də. Səni mənə vermədilər, ay Aniye. Gül tapa bilmədim gətirim sənə, baxçadan bir prez yonca yığmışam. Atan yoncanı verməsə inəklərə, mamana deyərsən zəfəran çayı hazırlasın. Atan nə biləcək zəfəran nədi? Xəlbətcə bir eşqin şirin çayını ikimiz içək. İkimiz dadaq. Yaşayaq.